Azərbaycanda qara bazarın qarşısını almaq üçün hüquq mühafizə orqanları tərəfindən ciddi işlər görülür. Bu fikirlər Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Üstəvov məxsusdur. Onun sözlərinə görə, görülən işlərin yekun nəticələri yaxın müddətdə bəlli olacaq. Baş banki eyni zamanda manatın gələcək məzənnəsindən danışıb. Bu ilin əvvəlindən artıq üzən məzənnə rejimində çalışırıq və bunun da ən necə deyirlər, təsdiq edən ən böyük faktı odur ki, Mərkəzi Bank artıq fevral ayından bazarda valyuta satmır, yəni ən azı öz valyutasını satmır və bu üzən məzənnə rejimidir. Amma bugün nəsə biz bilirik ki, bazarda tələblə təklif arasında müəyyən disproporsiya var, tələb təklifi üstələyir və tam üzən məzənnəyə keçirsə çox ciddi hazırlıq tələb edir. Bütünlükdə çox sıx makroiqtisadi koordinasiya, bir sıra struktur problemlərinin həll olunmasını tələb edir. Biz Beynəlxalq Valyuta Fondundan da bu barədə texniki yardım missiyası cəlb eləmişdik və bu plana uyğun olaraq işləyirik.